проти нашої держави, проти нашого народу. А отже, це гарантована смерть для багатьох зовсім молодих хлопців. І хоча вони не наші NATO haqqında danışmaq bizim üçün çətindir, çünki NATO bizi qəbul etmək istəmir. Məncə bu səhvdir, çünki NATO-ya daxil olsaq, alyansı daha da gücləndirəcəyik. Zəif dövlət deyilik, NATO hesabına güclənməyi təklif etmirik. Biz əlavəyik, biz lokomotivik. Bu sözləri Fox News-a müsahibəsində Ukrayna prezidenti Volodymyr Zelenski deyib. Zelenski müsahibəsində Amerika Birləşmiş Ştatları prezidenti Joe Biden-lə söhbətinə də toxunub. O, Amerika liderinə bildirib ki, Birləşmiş Ştatların Rusiya ilə yenidən müharibə ehtimalını aradan qaldırmaq üçün Ukraynaya uzun müddətli dəstək verəcək təhlükəsizlik zəmanəti müqaviləsinə daxil olunmasını istəyir. Amerikalı həmkarı ABŞ-ın bu təklifini nəzərdən keçirdiyini söyləyib. O, həmçinin Rusiyanın Donbas və Xarkova yeni hücumlara hazırlaşdığını Ukraynanın şərqində vəziyyətin çətin olduğunu açıqlayıb. Тому хочу сказати ще мешканцям Криму: саботуйте цю історію на будь-якому етапі. А якщо не вийде, то не виконуйте злочинних наказів і за першої ж нагоди здавайтеся. Здавайтеся Збройним силам України.